Fariz Mirdiyev təqdim edir. Aşıq sənətinin vurğunu Respublikanın əməkdar artisti Ağalar Bayramovu dəvət edin, böyük məmnuniyyətlə. Əhliman, Allah səni qorusun. Allah hamımızı qorusun. Sən qorxaq oğul deyilsən, qardaş. Amma elə şey var ki, ondan qorxmaq lazımdır. Gör bu Ağalar Bayramovu seygahın sədası altında sənə nə deyirik? Dayaz sular səsli axar. Dayaz sular səsli axar. Sən onun lal yerindən qorx. Düzü əyri görən görsün, əyrini düz görəndən qorx. Dili acı olandan yox, ay əhliman, durnadan tel salandan yox, ay salamı gec alandan yox, tez-tez salam verəndən qorx. Tez-tez salam verəndən qorx. Fələk özü bilər neyniyər sənə. Hilədən kələkdən qoru özünü. Səndə nə işi var pələngin şirin? Hünüdən milçəkdən qoru özünü. Böyük adamların qardaş işi başqadır. Cılız adamlardan qoru özünü. Açığın aşkarın işi başqadır. Örtülü bazardan qoru özünü. Ehtiyat igidiyin yaraşığıdır. Belə sən də ehtiyatla qoru özünü. Ömür ay ışığı, gün ışığıdır, bu qoşa ışığla qoru özünü. Eybi yox, kükürəsin qasırğa, tufan, oğrun gel döyəndən qoru özünü. Xoşun gəlməsə də ay əhliman, qara qabağdan, dili can deyəndən qoru özünü. Ovqatın gülüdür gülüb danışmaq, şit-şit irişəndən qoru özünü. Elə ki sallandın dalay-dalaydan, Allah uzaq eləsin, söz soğun bitəndə qoru özünü. Gözəldir arlı şehli tər çiçək, dərmanlı çiçəkdən qoru özünü. Dönüb ay əhliman, ruzun olar hər daş, hər kəsə, qardaş, minnətli çörəkdən qoru özünü. Minnətli çörəkdən qoru özünü. Qürurun, qürurun sən qürurlu olsan, ən çətin şey bu həyatda əhliman, ləyaqəti qorumaqdır. Şərəf başqa şeydir, ləyaqət başqa şeydir. Sən ləyaqətdə olsan, qardaş, qürurun əl çatmaz zirvəsi aləm. Sən oxlovudandan qoru özünü. Qaydadır, aşığa dəmkeş tutar dəm. Şaha dəm tutandan qoru özünü. Şaha dəm tutandan qoru özünü. Sənin qarşıdan 50 illik yubuleyin gəlir, qardaş. Ömürdü, gündü, may ayında bir də görsün Ağalar Bayramov Bakıdan ünvanlanıb bir hansı sədadadırsa deyə bilmərəm, amma bugün deyirəm. Sən bu hörməti, izzəti Xəlil Rza demişkən, zərrə-zərrə qazanmışsan, qardaş. Sənətdə heç bir şey adi olmur, o sənət olmur. Sənətin batmanlığı, ləngəri ondan ibarət olur ki, bax o, təkrar edirəm, zərrə-zərrə, zərrə-zərrə qazanılır, qardaş. Ay cəmahat, bilin hansı ömürdən keçib, hansı gündən keçib bu əhliman. Qazancından çoxdur qanı, qadası. Yəhərli atı var, arabası var. Kədəri, sevinci, odu, ədası, əllinin əlli cür əlifbası var. İl gördün, qalxanın qılıncın oldu. İl gördün, ayların tiyandan çıxdı, saçının ağlığı qaxıncın idi. Üstəli əlli də bu yandan çıxdı. O tor kimi gəldi, o toran kimi. Torpaq da, dəniz də yarıldı birdən, səni 50 ildi gözləyən kimi. 50 yaş boynuva sarılar birdən. Ürəyin açılmır çiçəklər təki. Gördüyün bildiyin nə var sevinir. Görən bu 50 yaş nə gətirib ki, doğmalar sevinər, dostlar sevinər. Kürkə bürünəcək dalandatində. Hardan başlayacaq, hara köçəcək. Üz-üzə gəldiyin gözəllərin də bu deyə bax, bax, qəlbindən 50 cür ağrı keçəcək. Qəlbindən 50 cür ağrı keçəcək. Köynə ilə eyvana çıxa bilməzsən. Həmən iki gözdür dalınca baxar. Öpüşdü kinoya baxa bilməzsən, evdəki yaşını başına qaxar. Evdəki yaşını başına qaxar. Bu yaşa çatanda hamı kövrəlib. Neynərsən hamının xoşuna gəlsin. Səndən yaşlıların başına gəlib, ay əhliman. Səndən cavanların başına gəlsin. Belə səndən cavanların başına gəlsin. Elə sanma.
Elə sanma qocalmısan getmisən. Aya bu qaməti şəsti olan qocalmaz balam. Qocalmaz. Ömür boyu xeyrxahlıq etmisən. Yaxşılıq tək qəsti olan qocalmaz. Çox kazan tək könüllər əhliman yaz etdin. Hər nə etdin elə bildin az etdin. Ürəyini bir sədəhli saz etdin. Zili, bəmi, pəsti olan qocalmaz. Eşkin dərin dəryasında üzərsən. Gözəllərdən vəfa iffət umarsan. İçməsən də gecə gündüz xumarsan. Qardaş, məhəbbətin məsti olan qocalmaz. Dostlarınla sevincini bölərsən. Dost deyəndə sən də deyib gülərsən. Amma deməsən də bilərsən, qardaş. Aya ağalar tək dostu olan qocalmaz. Qocalmaz, qocalmaz, qocalmaz. Ağalar, əzizlərim, bizim gəncliyimiz bir yerdə olub. Bugün söz məclisidir, söz gecəsidir. Bura gələnlərin hamısı, tamam bir-bir adlarını saymıram. Hamısı zərgərdir, yəni sözün xirdarlarıdır. Dedin, qorx, qorx. Allahdan sonra bir şeydən qorxuram, deyim. Dərin dərələrdə çıxaram ova. İlanını çayanını düzcən qorxuram. Atlaram oda girirəm alova, yarı yolda itən izcən qorxuram. Deməyin qartalın tükü bir çəngə, mərtlikdə bənzir şirə pələngə, düşmənlə qorxmadan girərəm cəngə, İraq üzcən, abırsız həyasız üzcən qorxuram. Yerin anası var, yerin anası var günəş adında. Ey dost, bu hikməti saxlay adında, yanıb yaşayıram eşqin odunda, üstünü kül örtmüş, közdən qorxuram. A qardaş, həqiqət önündə əyil, pambıqla baş kəsir bəzən yağlı dil, şərab məllisində içkidən deyil, ölçüsüz biçisiz sözdən qorxuram. Ölçüsüz biçisiz sözdən qorxuram. Ağlar, səni el gözündə ucaldan həmişə ölçülü biçili sözlərin olubdur. Eşq olsun sənə.